Bir ildir ki, səhhətimdə ciddi problem var idi. Oxun Öktaz bildirib ki, bu sözləri apardığı Xoşgedəm Hidayət qızı ARB kanalında yayımlanan Günaydın Azərbaycan verilişində deyib. Bu yaxınlarda Amerikadan bir mənə həkim mənim analizlərimə baxdı. Bir ildir ki, səhhətimdə ciddi problem var idi. Buna səbəb o idi ki, mən gün ərzində bir dəfə yemək yeyirdim. Bu da orqanlarıma zərər vermişdi. Çalışın ki, az-az, amma tez-tez yeyin. Bunu mən yaşadım. İstəmirəm ki, məni sevənlər də yaşasın, deyə aparıcı qeyd edib.